Əvvəlcə xoş gəlibsiniz hər kimizə. Yəni, qədəmləriniz həmişə xeyir işlərə, onsuz da siz şərə yaramasınız, siz nəcə xeyirə yarısınız. Əliş bizim nəslin göyüdür. Ona görə gərək burada biraz təmtərahlı çıxış edəm. Yəni, bizim nəsil göy sevər olaraq, kürəkən sevər olaraq. Allah mübarək eləsin. Əliş gözəl bir kişinin oğludur. Gözəl bir ağ bir çək ananın oğludur. Amma Əlişin bir qardaşı da var. İvan müəllim. Bu o vaxtı bu çoxları bilir. O vaxtı Rağöydən eşikdən nə bilim bir ağaca damın başına zada bir dənə belə bəyğuş qonanda nənələr nəlbəkiyə düz çörək qoyurdular ki, sənə ant verirəm bu düz çörəyə, uş get. İvan nəlbəkidə bir qanfet, bir dənə də qənd, bir dənə də 5000-lik qoyub qavağımı əlif ki, sənə ant verirəm buna, sən burada mənim haqqımda heç şey deməm. Ona görə gərək mən heç şey deməm. Daha bu mənə ant verdi, ağır yerə ant verdi. Ona görə gərək mən İvan haqqında sakit duram. Bir gün Bəhlul Danə, indi tarixlərdə qardaşı keçən Harun Rəşidə deyir ki, ey Harun, səndən bir şey soruşacağım. Soruş deyir, ey Bəhlul. Deyir, de görüm yerin altında, yerin üstündə və göydə ən çox olan nədir? Harun gülür, deyir ki, ay Bəhlul, bunu uşaq da bilər, bunu bilməyə nə var ki? Yerin altında ölülər, yerin üstündə heyvanlar, göydə də mələklər. Deyir, ey Harun, bilmədim. Yerin altında çox olan ölülərin peşmanlığıdır. Yerin üstündə olan insanların günahıdır ən çox olan. Göydə də olan adil hökmdarların, adil insanların savabıdır. Bizi yaradan Allah, bizi günahı ilə dünyayı qaraldanlardan eləməsin. Peşman olaraq o bir dünyaya yerin altına gedənlərdən eləməsin. Adilliyinlə, yaxşılığınla, savabınla göyün üzünü dolduran qullarından eləsin. Hamımızı Allahdan arzum budur ki, belə olaq. Allah bizləri qorusun, Allah hamınızı qorusun. Allah istədiyi kimi yaşamağı bizə nasib-i müəssər eləsin inşallah. Bəyimiz xoşbəxt olsun, oğullu qızlı olsun. Əliş qardaşımızın gözü aydın olsun. İvanın bir xəsiyyəti var. Gözəl oğlandı. Əmbə intihasısı var. İntihası nədir bilirsən mi? Yəni bu adam bir də görürsən ata ət verir, itə də ot verir. Hey, bunu bir düzəlt deyirəm. Dənə bunu düzəlt ki, mən də o addakı vıyı götürüm, mı eləyim, iman eləyim. Ay əmi olaraq, ay İvan, gözün aydın olsun. Allah səni bu nəsildən, eldən, ovadan əysi yerləməsin. Daylarının göz aydın olsun, mamalarının göz aydın olsun, büvülərinin göz aydın olsun. Nüşrüvani Adil deyir ki, qonaq ya dost olsun, ya düşmən gərək layiqincə hörmət edəsən. Bu sözü niyə deyirəm? Sən biraz sırtıqsan, bunlar qonaqdır. Dəyəkdən sakitcə durmuşam, ona görə danışır haqqa. Bunlar biraz qonaqdır. Deyir ki... Anis bir üzrünü sayın. Burada yani aksafallar çoxluq təşkil edir. Onu da nəzərə al ki, aksafa qazaq fərqi yoxdur. Mən də qazaqlıyam. İndi elə bilərsən, hamısı özününküdür deyinə şey danışırsan. Yani mənimkilər də var. Bax, Kamal əm mənimdir, bax, dəqiq deyirəm. Nurday da mənimdir, bax, dəqiq deyirəm. Bax, hələ səninlə gələnləri deyirəm. Bax, Surqutdakıları heç demirəm. Sən elə adamların adını dedin ki, onlar elindir. Allah onları eldən əysi yerləməsin, tək sən döyür. Yəni onlara onlar arxalanıb danışma, onlar da mənimkidir. Olsun. Haydi. Əqlə hakim olan saf bir vicdanı, əqlə hakim olan saf bir vicdanı itirmək hasandır, tapmaq çətindir.
ömürdən mənalı keçən hər anı itirmək hasandır. Tapmaq çətindir. Qazanıb yıxsan da küllü daş qaşı, atını asta sür biraz yavaşı. Atayı, anayı, qohum qardaşı itirmək hasandır. Tapmaq çətindir. Saf əməlin yaxşı qursun taxtını. Bacarsan firavan keçir vaxtını. Cavanlıq çağını, ilkin vaxtını itirmək hasandır. Tapmaq çətindir. Arifsən, sən dərk elə bu dünyanı. Yüz illər yaşamış babalar hanı? Bir vəfalı yarı, bir də sağlam canı itirmək hasandır. Tapmaq çətindir. İsmail, olmasın dünyanın varı. İsmail, olmasın dünyanın varı. Unutma namusu, itirmə arı. Şirin dil, mahir bir sənətkarı itirmək hasandır, tapmaq çətindir. Allah şirin dil sənətkarlarımızı qorusun. Allah bizləri qorusun. Könül, yar bizdən küsüftür. Yalvar ki, o yoldan, ərkandan izdən olmasın. Bülbüllər bağçadan, sonalar göldən, ceyranlar cüyürlər düzdən olmasın. Dostdan əsirgəmə gərəksə canın, çalış eldən gəlsin şöhrətin, şanın, gözəl neymətidir dostluq dünyanın, olsa dərin olsun, üzdən olmasın. Alçalar, ucalar insan dilindən, yaxşı da, yaman da gələr əlindən, küsənlər qoy küsün öz əməlindən, xatası, balası bizdən olmasın. Mərd odur ki, göstərsin sədaqət vəfa, qeyrətdən deyildir çəkdirmək cəfa, yetimə yar olaq xəstəyə şafa, dərdlərin dərmanı tək sözdən olmasın. Rasim, tufanların önünə duraq, sönməsin təzəcə alışan çıraq, çəkici baltanı bir yerə buraq, el üçün ağlayan gözdən olmasın. Allah çəkici baltayı bir yerə vuranlardan eləsin. El üçün ağlayan, elim, elim, millətim deyən insanlarımızın Allah sayını artırsın. Allah sizləri qorusun, Allah var eləsin. Sağ olan İspi, canın sağ olsun. Sən 2-cə dəqiqə gözlə, qoy bəy gəlini tərif eləyin, ondan sonra sənlə danışacaq. Alə quran, təzə bəylə, təzə gəlin. Məhəbbətin göylərinə bir ucalın. Alə quran, təzə bəylə, təzə gəlin. Məhəbbətin göylərinə bir ucalın. Babaların nəsihətli sözlərindən, nənələrin alqışından siz güc alın. Alə addı, bağça qurun, bağ becərin. O bağçadan evlad adlı çiçək dərin. Gözəl göyçək, topuş topuş körpələrin nazını çəkin. Beşik alın, layla çalın. Qohumlara, qonşulara hay eyliyin. Oğlunuza, qızınıza toy eyliyin, ay analar. Ay atalar, qurban kəsin. Yeddi yerə pay eyliyin. Bir yarayın, bir yaşayın, bir qocalın. Allah mübarək eləsin, qardaş kim ürəkdən alqışlasa, bax onun balasına da belə gözəl günlərdən nəsib olsun. Gözlərin aydın. Yanımıza eləndə nisbi sağa baxırdı, bilmirəm niyə baxır, özümdən soruşarsan. Ay nisbi, istəyirəm sənə bir balaca bir bağlama deyim. Yanına yaxşı iş gəlməz. Deyir, hansı qul ağ oldu öz ağasına, hadara çəkildi, ağrı olmadı. Dekimə atası nifrin eylədi bu dünya malından, varı olmadı. Sağ ol, ay niyamətdin. Allah bu şeiri yazana rəhmət eləsin. Yaxşı ki, açmasını yazıb, yoxsa sən məni biabır eləyərdin burada. Firavundu ağ oldu öz ağasına, hadara çəkildi, ağrı olmadı. Ham idi ata Nuh nifrin eylədi, bu dünya malından varı olmadı. Üç bir oldu, bir qayıdıf üç oldu.
İsmail qurbanı hansı qoç oldu? Canlı zürriyyətin nə vaxt puç oldu? 40 il ağacın da barı olmadı. Bir Davud daşıydı, yenə üç oldu. Qurbanlıq Habildən qalan qoç oldu. Nuh zamanı hər zürriyyət puç oldu, 40 ildə ağacın barı olmadı. Dekimlər beşdə dubarə getdi. Nur kimə gecələr zəvvarlıq etdi. Beşdə kim kimin dadına yetdi. Hansı peyğəmbərin yarı olmadı. İdris ilə Muhammed dubarə getdi. Bilir, Nur gecə Musaya zəvvarlıq etdi. Bir körpə Yusufun dadına yetdi. İsa peyğəmbərin yarı olmadı. Hansı dağ əmanət saxladı daşı? Qardaş, sözə bax ha, deyir hansı dağ əmanət saxladı daşı? Hansı əkizlərin düzya gəlmir yaşı? Kim idi mis teşdə kəsildi başı? Kimlər qocalsa da qarı olmadı. Qabus dağ saxladı o əsvət daşı. Azərlə Üzeyrin düz gəlmir yaşı. Yahyanın mis teşdə kəsildi başı. Rahimə Züleyxa qarı olmadı. Söylə kimlər üçün günəş dayandı? Rüzgar kimin üçün qara boyandı? Murad xan, Allah rəhmət eləsin Murad xan babaya. Murad xan, de kimin ocağı yandı? Min illər külü var, narı olmadı. Ali, Nuh, Süleymana günəş dayandı. Rüzgar Yusuf üçün qara boyandı. Murad xan, Ayçının günəşi yandı. Min illər nə narı, nə külü olmadı. Eşk olsun, sağ ol. Allah sizə rəhmət eləsin. Allah sizlərə can sağlığı versin. Deyir, aşıq qardaş. Aşıq qardaş, qisas almaq şair dostdan yeridir. Sən ki hikmət ustasısan, şoran bostan yeridir. Düzdə qalmaz qarı dağın, öz hüsnü var hər oylağın, əyət dəxli yoxdursa da danışmağın toydan, yastan yeridir mi? Gözün nuru gözdə gəzər, şair qəlbi sözdə gəzər. Ceyran cüyür düzdə gəzər, qəfəs asılan yeridir mi? Qonaq gəldik biz sazına, xoş səsinə, xoş avazına, əyət düçar olduq qafazına, səhnə dastan yeridir mi? Deyir hicran gecələri qayğı çəkməkdən Əyif qəddim əyri yaya dönübdü Bedasının eşidən tək sözlərin yəqin etdim ömrüm zaya dönübdü Uçuşur durnalar səkir teyhular Namərd adam qərfliyin arzular Bulandı dəryalar həm daşlı sular qaynaqsız bulaqlar çaya dönübdü Biz də qonaq olduq qarşılı Osmana Yunis təhləf daldıq qər ümmana Ey aynısbi Qurbani deyir dönsün belə zamanı Göydəki ulduzlar aya dönübdü Bir elimizin, obamızın gözəl şairlərindən biri olan Gözəl axsaqqallarından biri olan Bir şairin bir yazması əlmə keçib Yazır ki Aşıq kimi el içində Hörmətlisən niyamətdir Baxıram ki, yaxşı sözə diqqətlisən, niyamətdin. Bir oğulsan dəyanətli, vətəninə sədaqətli, bu sənətdə cəsarətli, qüdrətlisən, niyamətdin. Hər addımla gülər üzlə, ustatların yerin gözlə, əzəl gündən sazla, sözlə, ülfətlisən, niyamətdin. Tutduğun yol, ozan yolu, buradadır sevincin bolu, nə xoşbəxtsən, xoş arzulu, xoş niyyətlisən, niyamətdin. Mən sözlərimi dedim gerçək, gəl sözümə özüm qol çək, həyat Cavanşirəm el oğlu tək, qeyrətlisən, niyamətdin. Aşığımızı ürəkdən bir alqışdaq, Allah üçün. Allah o ustadın canına dəyməsin, başımızdan əysi yerləməsin. İndiyənətən istəyirdim niyamətdini. Yazıq 30-u haqlayıb, öylənə də bilmir. İndən belə tərifləyəcəm, yazıqım gəlir. Gözünlə deyir, mənə qarib. İntihası o ustad bir ad cana da mənim gözümlə baxsaydı, belə yazmazdı. Yaxşı Allah ki, canına dəyməsi. Yaxşı ki, sənin gözünlə baxdı. Bir dənə də... Bu... Ay, Bəhruz, bir gün bir məni kimi kəndçi, varir, bir qıraq yeri şəhəri idi. Gedir, görür, cəmaat o çirikdə durub bilet alır. Hey, bu da alır, nə bilir, nə marafon imiş, qaçı işmiş, nə bilir, nə imiş.
görür öyle camaat kuruk vurur da kaçır öyle böğründekine deyə qədər bir deyir. Bunlar niyə qaçır? Bunlar niyə qaçır? O da deyir ki, bunlardan biri birinci gələcək. Deyir onu başa düşdüm be o birileri niyə qaçır? İndi ay Bəhruz, bunların hamısı oxuyur, bunların hansı birinci gələcək onu sonra mənə deyərsən, mən çıxıb gedirəm. Allah toyumuzu bir daha mübarək eləsin. Sən xəcalət elədin, ətər tükürüm. Allah mübarək eləsin. Aşır. Anis, sən Cavanşir Rüstəmdən bir şeir dedin. Sağ olsun, gözəl şairimiz, elimizin, obamızın gözəl şairi. Deyirəm, qaza, qıstafa, toyola, ay qaqa. Mikrofonu qoyma yeri, atanan atacağım büyüksən. Qazaq Akstafa toyola, qazağa ait bir şehir demeyesən. Bu sənin üçün də, mənim üçün də qəbahət olar. Cavanşir Rüstəmin bir şehri var, der Dəlikür qəzeti, mən deyim sən yaz. Gör kimlərdir iftixarı qazağın. İstərəm birinci səndən başlayam, səndə olub cahandarı qazağın. Vidadi Vaqifi gətirək dilə, Mehdi İsmailə müraciət elə. Oyandım insanın tütək səsinə, qanadası var arzuları qazağın. Baxan gözlər, baxırsansa hələ bax. Yeraltı çaylara daşqın selə bax. Şeiriyyatda dalğalanan belə bax. Vurğun olub bayraqları qazağın. Başımın tacıdır Mirvari xanım. Bir ana qadındır şöhrətim, şanım. Ayeloba Koroğlu da Osmanım. Çəlli beldi bu dağları qazağın. Dilbozdan söhbət aç, dağlasın əmi. Atın yalmanına bağlasın əmi. Hardan alım qulaq kəsən kərəmi, belə olub qaçaqları qazağın. Şair Cavanşirəm, belə bax, belə. Təbiət bəxş edib, elə bax, elə. Vergisi haqdandır, selə bax, selə. Bir axındır həvəskar qazağın. Yenilməzdir oğulları qazan, eşq olsun sizlərə. Azərbaycanımız var olsun, sizlər var olun. Çox sağ olun. Bu qarmonçaların səndən biraz işi var. Yox, sizin içinizdə ondan yaraşıqlı oğul yoxdur, xətirinə dəymir. Dur baxın, fəxrinizdir, həq deyirəm. Eşq olsun. Rəhmətlik Rasim Kərimli deyir ki, ev yıxmaqdan həzz alırıq, qəstə girmək ustasıyıq. Fağırlara qan uddurub, yala hürmək ustasıyıq. Qorxumuzdan haqqı danmaq, çaqqalları pələng sanmaq, köl göylərdə daldalanmaq, ömür sürmək ustasıyıq. Nə lazım deyək düzü, çıxarsınlar gözümüzü, zor gücündən özümüzü bəyəndirmək ustasıyıq. Adam gərək ara qatsın, ucuz alsın, baha satsın, başqaları qoyacaqsın, biz endirmək ustasıyıq. Psikudayıq 5-5, 10-10. Zəhmətə də qoymuşuq son, hər bir sözə 150 don geyindirmək ustasıyıq. Allah o ustada da rəhmət eləsin, bütün ustadlarımıza, dünyasını dəyişənlərə rəhmət eləsin, qalanlara da can sağlığı versin, sizə də, bizə də, hamımıza can sağlığı versin, Allah toyumuzu bir daha mübarək eləsin. Mən bu uzunluqda danışan döydüm, nəsə gəldi, belə oldu. Allah mübarək eləsin. Sağ olsun, Anis bəy. Allah razı olsun. Və Eldar Etibaroğlu, Coranboylu Naftalanlı balası. Buyur, qardaş, nisbidən qutarmışam, hər toyda Eldar deyir elə sənlə deyişək, sənlə deyişək. Barmaqların var olsun, ha Eldar. Dünyanın yaraşığı, bu dünyanın yaraşığı bir atalar, bir analar, evlatların nur ışığı, bir atalar, bir analar. Ağıl kamal başda gərək, sənə gücü dişdə gərək, daim xeyr işdə gərək, bir atalar, bir analar. Dost dostundan sonra əhval, şirin dillər olmasın lal, boy var olsun aşk cəlal, bir atalar, bir analar. Eldar qardaşım, buyur.